Yay fəslini yaşayırıq və verilişimizə daxil olan müraciətlərin bir qismi su təchizatı və kanalizasiya sistemi ilə bağlıdır. Bunun üçün qərara gəldik ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılını studiyamıza dəvət edək ki, bizim eləcə də vətəndaşlarımızın suallarını cavablandırsın. Xoş gördük, Anar bəy. Xoş gördük, hər vaxtınız xeyir olsun. Yay mövsümünü yaşayırıq və olduqca istilər müşahidə olunur. Hər halda sizin də işiniz daha gərgindir və daha gücləndirilmiş iş rejimi ilə işləyirsiniz. Ümumiyyətlə, suya tələbat hər halda daha çox artıbdır. Necə təmin edirsiniz bunu? Çox sağ olun, Leyla xanım. Elə statistikadan başlayaq. Əgər biz yanvar, fevral, mart aylarında Bakı şəhərinə saniyədə 11 kub su verirdiksə, may ayının birində bu rəqəm olub 13 kub, iyun ayının birində olub 13,9 kub və dünənki rəqəm 23-ü iyun olub 15,3 kub. Təxminən 40% artım var. 40%-dən də çox, biz şəbəkəyə çox su vermişik. Yəqin ki, hələ bugün sabah istilər gözlənir, şəbəkə verilən suyun həzmin əlavə də artıracaq. Yəni, bu istilərlə əlaqədar bizdə müəyyən lokal problemlər yaşanır. Yəni, bu haradır? Əsasən də şəhərin ətraf əraziləridir. Bağ massivləridir, Pirşağının bağ massividir, Xəzər rayonunun bəzi əraziləridir, Binəqədinin kənd qəsəbələrinin bir hissəsidir, sonra Abşirondan müraciətlər var, Suraxanda müraciətlər var, Zığdan müraciətlər var. Tənzimləmə aparmasaq, belə deyim, Ceyran Batana su mənbəyinə yaxın ərazilər 24 saat su alacaq, amma Pirallahya, Türkana, Ziriyə, Binəyə, Hövsana gedib su çıxmayacaq. Ona görə biz elə bir tənzimə rejimi qurmalıyıq ki, həm onlar su alsın, həm bunlar su alsın. Yəni, suyun paylanması paritet əsaslarla təmin olunsun və təşkil olunsun. Ona görə biz artıq bir müddətdir ki, bəzi ərazilərdə suyun verilişində qrafiklərə dəyişikliklər eləmişik. Yəni, ərazi var idi ki, 24 saat su alırdı, artıq bəzi ərazilərdə gecə saatlarında suyu saxlayırıq ki, ambara ehtiyatlarımızı təmin eləyək. Artıq bir neçə gündür ki, biz bəzi ərazilərdə gündüz rejimdə suyun verilməsi, bəli gün ərzində, çünki 24 saat su alır, insana ən çox su nə vaxt lazımdır? Tezdən saat 6-dan 10-a qədər işə getmə vaxtı və bir də işdən dönmə vaxtı. Axşam saat 6-dan 12-ə qədər, belə deyək. Ona görə bir çalışır ki, maksimum həmin vaxt çox adam su alsın. Yəni, hər halda indi verilişimizə baxanlar da biləcəkdir, xəbərdar olacaqlar ki... Bu anlayışla qəbul etsinlər, bəli. Yəni, əgər biz gün orta, tutam ki, Günəşli qəsəbəsinin V massivinin suyunu 3 saat, 4 saat dayandırırıqsa və yaxud da ki, Əhmətli qəsəbəsinin Lütfizadə küçəsi, keçmiş Tenlov küçəsində gündüz saatlarında suyun verilişini azaldırırsa, orada təzyiq aşağı düşürsə, bu demək deyil ki, biz bunu bilərək deyirik ki, bəli, biz bunu məqsədli şəkildə edirik ki, artıq axşam hamı su alsın. Keçən ilin yay ayında, Prezident İlham Əliyevin yanında su təsərrüfatının həsr olunan müşavirə keçirildi və orada Prezident bildirdi ki, itkilər yaşanır və bununla bağlı tədbirlər planı həyata keçirildi. Hansılar idi onlar? Deməli, o tədbirlər planı təsdiqlədi və tədbirlər planının bəndlərindən biri də o idi ki, su itkilərinin aşağı salınması. Bununla bağlı biz bir neçə istiqamətdə iş apardıq. Deməli, birinci iş artıq ötən ildən biz bunu tam gücü ilə bu işin üzərinə getdik. Sudan qeyri qanun və uçotsuz istifadə edənlərin aşkarlanıb uçota cəlb olunmaz. Çünki əgər vətəndaş bu suyun pulunu ödəmirsə, deməli o krantı bağlamaqda maraqlı olmayacaq. Onun sayğacı yoxsa, uçotu yoxsa, abonent kodu yoxsa və yaxud da ki, abonent kodu varsa, sayğacı varsa, sayğacıdan kənara ikinci bir xətt çəkibsə, daim onu açıq qoymaqda belə deyim, maraqlı olacaqdır. Onu bağlamaqda maraqlı olmayacaqdır. Bu istiqamətdə bir işimiz davam elədik. İkinci işimiz sayğaclaşmanın təmin olunması ilə bağlıdır. Çünki praktika, təcrübə göstərir ki, sayğaclaşma səviyyəsinə görə də itkilər azalır. Yəni, əgər abonentin sayğacı yoxsa, o sudan izi gəlir, istifadə edir. Amma sayğac varsa, çalışır maksimum qənaətlə istifadə etsin. Və üçüncü, artıq o fərdi şəbəkə, mən bayaq dedim, 11%-i o primitiv şəbəkələrin yenidən qurulmasıdır. Bilirsiniz ki, fevral ayında tarif dəyişikliyi oldu və bu tarif dəyişikliyi nəticəsində Azərsu Səhmdar Cəmiyyətinin əldə etdiyi gəlirlərin bir hissəsi artıq elə mart ayından başlayaraq biz daxili imkanlarımız hesabına Binəqədi qəsəbəsində, Abşeron rayonunun aşağı Güzdək qəsəbəsində, 20-ci sahə Səbaildə, Suraxanıda, Xəzərdə, Sabunçuda artıq şəbəkənin sağlamlaşdırılmasına. Çünki bu günləri bir də görürsünüz ki, bir kollektordan 15 qonşu su aparıb, biri 300, biri 200, hərəsi bir fərdi xətt çəkib. Sanki bir hörümçək torun xatırladır. Və bu, burada nə hidrolik rejim tənzimləmək olur, burada nə suyun düzgün uçotun qurma olur. Və çox maraqlı aparırlar. Və çox maraqlı ki, o xətt, belə deyim, qırlanda, onu fərdi xətt sahibi özü onu təmir eləməkdə maraqlı olur. Niyə? Çünki onun sayğacı, onun sayğacı evin, belə deyim, mənzilin yaxınlığındadır. Və azı 300 metr məsafədə su xətti çəkibsə, o 150 metrdə su xətti qırılırsa, Azərsuya müraciət edir. Azərsu nə vaxt getsə, nə vaxt bilsə, artıq gedib onda onun qarşısını alacaq. Anar bəy, Bakı şəhəri və ətraf qəsəbələrdə su təchizatının yaxşılaşdırılması məqsədi ilə bir sıra layihələr keçirildi və keçirilməkdə də davam edir. Biz bayaqlarında verilişimizdə bir süjet göstərdik. Türkan qəsəbəsinin mərkəzi küçələrindən biridir, Beşevlər küçəsi. Onların
su probleminə? Deməli, Ülviyyə xanım, Türkən qəsəbəsinə 2013-cü ilə qədər tarixən mərkəzləri bir su şəbəkəsi olmayıb. Orada insanlar ya quyulardan istifadə edib, ya da maşınlarla daşıma sular alıblar. O cümlədən Zirə, o cümlədən Şüvəlan, Mərdəkan, Pirallahı, Dübəndi bunların hamısı. Və Cənab Prezidentin rəhbərliyi ilə dünyanın ən böyük ultrasüzgəz qurğusu, Ceyranbatan ultrasüzgəz su təmizləyici qurğular kompleksinin istismara verilməsi, Ceyranbatan Zirə 84 km-də magistral kəmərin tikintisi, şəbəkənin yaradılmasından sonra artıq biz 2013-cü ilin sonunda Zirə Türkən qəsəbəsinə ilk dəfə mərkəzləşmiş qaydada su verdik və orada açılış mərasimi keçirildi. Və həmin vaxt icra olunan layihə qəsəbənin təxminən 30%-ni əhatə edir. Bəli, qəsəbənin 70%-ində bu günlər mərkəzləşmiş su şəbəkəsi mövcud deyil, amma bizim baş planımız var Abşeron yarımadası üzrə və bu baş plan Nazirlər Kabinetində müzakirə olunub müvafiq dövlət qurumlarının rəhbərlərinin iştirakı ilə və belə deyim, məlumatda da həmin qurumlardakı gələcəkdə mərhələli şəkildə həmin qəsəbələrin tam su ilə təmin olunması və artıq növbəti mərhələdə kanalizasiya infrastrukturunun qurulması. Amma mən Türkiyə ilə bağlı bir məsələni xüsusi qeyd eləmək istəyirəm, yeri gəlmişkən deyim. Deməli, orada vətəndaşlarımız bu yeni yaradılmış dövlət investisiyasına qurulmuş şəbəkəni çox pis istismar edirlər. Öz başa müdaxilələr var. Xətt demək olar ki, deşik-deşik. Bizdən xəbərsiz insanlar gedir, biri istixanaya su çəkir, biri evinə su çəkir. Bu ilin 5 ayında 7600-dən çox belə qeyri-qanuni istifadə halları aşkar olunubdur. Dəymiş ziyan olunub və 2 milyon 55 min kub metr su sərfiyyatı bərpa olunub. Hansı ki, insanlar ona istifadə eləmişdi, onlar çox da yox idi, biz onları dəymiş ziyandan bərpa eləmişik. Və bu prosesdə davam edir və burada bizim ən ağır yerlimizdən biri bu ev tikməklə məşğul olan dəllallar, maklerlərdir. Onlar görürsünüz ki, gedirlər bir masivdə, götürürlər bir ərazini, onu ev tikirlər, gəlirlər bir evə, iki evə texniki şərt alırlar, amma bir evin, iki evin texniki şərtini, o yeni evin hamısı su çəkirlər, sayğız ikisində var. 8 ev qeyri-qanuni sudan istifadə edir. Yəni, bu kimi hallarımız var. Bununla bağlı bütün bələdiyyələrə biz müraciət eləmişik, icra hakimiyyətlərinə, yerli polis bölmələrinə ki, bu işlə bizə köməkləsin. Bəri başdan qarşısı alınsın. Yəni, birisi necədə insanların o BMT-nin dayanıqlı inkişafının çağırışlarından biri də insanların su hüququdur. Hər bir insanın, dünyada yaşayan bir insanın su və sanitariya hüququ var. Yəni, o biz hüququ da tanıyırıq, o da anlayır ki, qonşusunda su var, məndə niyə olmasın. Amma bunun da qanun yolu var müraciət eləməklə və yaxud da ki, bir bələdiyyə kondominium izma formasında yığışıb, texniki şərtdən çıxarış alıb, standartlara uyğun xətt çəkməklə ki, sabah bu çətini çəkməsin. Sizi inandırıram, elə insanlar var ki, bu günləri tam səmimi deyirəm, ucqarada yaşayan insanlar, öz başına fərdi xətt çəkən insanlar sentyabr ayından mayına qədər sudan istifadə edir, mayından sonra onlar bilirlər ki, həmin əraziyə Azərsu bütün xətti tam təzyiqlə yükləsə də gedib əraziyə su çatmayacaq. Ona görə artıq onlar talihlərindən barışıblar, belə lokal ərazilərimiz var ki, onlar maşınlarla su alırlar. Çox sağ olun, təşəkkür edirəm. Anar bəy, və sonda, yəni bu günlərin keçmiş sovet dönəmindən qalan binalarımız var. Və bir çox sakinlər binalarının zirzəmisində yaşanan problemlərdən əziyyət çəkir. Elə verilişimizin əvvəlində də bir süjet getdi. Xırdalan şəhərində 5 mərtəbəli binanın zirzəmisidir. Onlar şikayət edir ki, kanalizasiya xətləri dəyişilməyibdir və bu səbəbdən də zirzəmi doludur. Ağcıqana, təşəratlar, antisanitar vəziyyət. Ümumiyyətlə, digər bu kimi binaların gələcəkdə hansı tədbirlər tədbirlərin keçirilməsi nəzərdə tutulur? Deməli, Ülviyyə xanım, bilirsiniz ki, 2013-cü ildən bu yəni zirzəmidən keçən daxil bina, daxil kommunikasiya xətlərinə istismar Azərsu Əmdar Cəmiyyətinin balansına verilibdir. O vaxtdan bu yana harasa bir 5300-dən çox biz binada təmir bərpa işləri aparmışıq. Əsaslı təmir də var, cari təmir də var. O, yəni bu günləri Xətai rayonunda, Sumqayıt şəhərində, Xırdalanda, Sabunçuda həqiqətən belə hallar var. Yəni binalarda, zirzəmilərdə o əsasında o kanalizasiya xətləridir. Su xətlərinin demək olar ki, böyük əksəriyyətini biz təmin eləmişik. Binaların qarşısına çıxarıb, dik dayaqlar, pilləkən qəfəslərinə çıxarmışıq. Amma kanalizasiya infrastrukturunda hələ görüləcək işlərimiz çoxdur. Və görürsünüz ki, Sovet dövrü artıq çoxun xətlərin bir soyu İsmail Bidatın başa vurubdur. Onlarda tez-tez qəzalar baş verir. Və mən bunu qeyd edəcəm, təəssüflər olsun ki, bu günləri bir çox hallarda biz belə hallara rast gəldik ki, kimlərsə tərəfindən bu binaların zirzəmisindən keçən çuqun kanalizasiya xətləri oğurlanır, təkrar metal qəbul məntəqələrinə təhvil verilir. Bu hal var. Təəssüflər olsun ki, bu günləri biz tez-tez rastlaşırıq ki, görürsünüz ki, vətəndaşlarımız bu uşaq bezlərin, digər bərk məişət tullantıları birbaşa bəli, təbii yəni belə deyim, kanalizasiya şəbəkəsinə atırlar və o da sonda gəlir binanın zirzəmisində 90 dərəcə dönəndə artıq orada tutulma baş verir. Əslində adi salfetkaları belə ora atmaq olmaz. Olmaz. Ora bəli, ora heç nə atmaq olmaz, amma təəssüflər olsun ki, böyük həcmdə biz tullantılar təmizləyəcəyik, nələr çıxmır orada. Maşın təkərləri böyük kollektorlardan, həm o xətlərdən uşaq bezləri, nə bilim, müxtəlif əşyalar, uşaq oyuncaqları, yəni belə şeylər çıxır və bu da xətlərin tutulmasına baş verir. Və çox maraqlıdır ki, deməli, xətt tutulanda artıq birinci mərtəbədəki evi su basır.
bəzən görürsüz ki, birinci mərtəbədəki evdə insanda qınama yox, o gedir, artıq bizim qəza briqadası hadisə yerinə gedənə qədər o problemin belə deyib, xilas olmaq üçün heç bəzən bizə bildirimlər elə zirzəmidən xətti vurub qırırlar ki, axır ora biz gec xəbər tuturuq. Bir hallar var. Bəzi ərazilərdə ümumiyyətlə heç Azərsuyun bu suları deyil, yəni bizim su və kanalizasiya xəttlərinin axan suları deyil, qurum suları var. Onlar da belə deyim, bəzən kanalizasiya suları kimi qələmə verirlər. Amma bizim bu ilki planımızda var ki, 200-dən artıq binanın zirzəmisini əsaslı təmin edirik. Bizim bu işlərimiz davam edir. Həqiqətən vətəndaşlar burada bəzi binalarda haqlıdırlar. Sovet dövründən qurulmuş həmin o şəbəkələr demək olar ki, heç vaxt təmir olunmayıbdır. Yəni o vaxtdan işlənir. Biz onlara çalışırıq ki, təmir eləyəndə, bərpəyəndə artıq bu polietilen boruların əvəz eləyə, müasir borularının əvəz eləyə ki, artıq onun sürüşkənliyi təmin olunsun. Atılan o bərk məişət tullantıları da artıq orada ilişib qalmasın, kesib geçsin, o zirzəmlərə su basmasın. Amma biz vətəndaşlarımız 955 sahəli sənin mərkəzində şəxsən, mənim özümün mətbuat vasitəsində müraciətlər gəlir. İndi sizin dediyiniz ünvanda biz götürəcəyik, biz onu Abşeron su kanal idarəsinə belə deyim, tapşırıq veriləcək baş idarədən və gedib araşdırırsınlar, nə tədbir lazımsa görüləcəkdir. Amma bəzi binalarda var ki, onun zirzəmisinə ümumiyyətlə girməmir. Çox alçaq olur, heç orada təmizlik işləri aparmaq olunur. Bu kimi hallar da var. Yəni obyektiv səbəblər də var, subyektiv səbəblər də. Bizdən asılı və bizdən asılı olmayan səbəblər də var. Amma aralda problem var və çalışırıq da bunda həll eləyək. Dediyim kimi indiyə qədər 5300-dən çox binanın zirzəmisində təmizlik işləri aparmışıq və bu ilə planımız var ki, 200-dən çox binanın zirzəmisində əsaslı şəkildə o tullantı su, yəni kanalizasiya xətlərinin təmirini işlərini görək. Çox sağ olun Anar bəy, dəvətimizi qəbul edib gəldiyinizə görə və işlərinizdə də uğurlar diləyirəm. Çox sağ olun. Verilişimizi ibrətamiz bir kəlamla bitirmək istərdim. Axan çayın kənarında olsanız belə suyu israf etməyin. Bəli, israf etməyin. Çünki su həm də həyatdır. Deməli, həyatınızı da israf etmədən yaşamalısınız. Nə su, nə də həyatla probleminiz olmasın. Sağ olun, salamat qalın.